Bizim partiyamız bununla bağlı bəyanat verib. Biz bunu siyasi motivli həbs kimi qiymətləndiririk. Ümumiyyətlə, Azərbaycan hüquq sistemində bu həbsxanda olan adamlara təkrar müxtəlif bəhanələrin, cinayət işlərinin qaldırılması və həbs müddətinin uzadılması bir ənənə halıdır. Bundan qabaq bilirsiniz, Eynullah Fətullayev, Əli İnsanov, digər adamlarla da eyni prosedur həyata keçirilmişdi. Mənə də gəlir ki, Azərbaycan iqtidarı siyasi məhbuslarla Avropa və Amerikanın demokratik institutundan bir alver məqsədi ilə istifadə edir. Ona görə mütəmadi olaraq həmişə Azərbaycan iqtidarının əlində bu cürə qeyri-hüquqi konstitusiya zidd həbs olunmuş insanlar saxlanılır ki, müəyyən bir münasibətlərin yoluna qoyulmasında və ya dövlət-arası münasibətlərin tənzimlənməsində və ya da hakimiyyət maraqlarının qorunmasında məhz bu adamların azadlıqdan azad olunma məsələsi prioritet məsələ kimi önə çıxarılır və faktiki olaraq Azərbaycanın heç bir problemi həll olunur. Bir də bax bununla bağlı müsavat. Yəni bu bir alver predmetidir. Çevrilir. Siyasi məhbus Azərbaycanda alver predmetinə çevrilir. Beynəlxalq təşkilatlarda. Bir də bir şey soruşum. Müsavat partiyası və arxasında Xalq Səhiyyəsi və Milli Şura birlikdə mitik qərarı veriblər. Təbii ki, Müsavat partiyasının verdiyi mitik qərarına icazə verilməz Bakı şəhər hakimiyyəti və ayın 19-da Xalq Səhiyyəsi və Milli Şura bu barədə ümumiyyətlə həbslərlə bağlı mitik keçirmək istəyir. Normaldır, mitik demokratik bir prosedurdur. Ölkədə vətəndaşların fəallığının nümayiş etdirilməsinin üsullarından biridir. Mən çox normal qəbul edirəm. Bəs siz partiya olaraq dəstək verəcək miyiz? Təbii ki, biz bütün Azərbaycanda bugünə qədər keçirilən mitiklərin hansı ki təşkilatı işində iştirak eləməmişik, hamısında iştirak eləmişik. Hətta Əli Kərimlinin mitik keçirdiyi bundan əvvəlki mitiklərdə mənim müavinim işdən çıxarıldı, bəzi müavinlərimin həyat yoldaşları işdən çıxarıldı, böyük təzyiqlərə məruz qaldı. Buna baxmayaraq, bundan sonra da Azərbaycanda insan hüquq azadlıqların qorunması ilə bağlı, Azərbaycanda Qarabağın müdafiə olunması ilə bağlı, digər milli məsələ bu keçən bütün mitiklərdə təşkilatın məsuliyyəti daşımır. Bu da üzvlərimizin iştirakını təmin edirik, edəcəyik.